Zamanımızda elə bir adam yoxdur ki, harasa tələsməsin. Bu tələskənlikdəndir ki, tez-tez gözümüz saatımızda olur. Kimi telefonda, kimi isə qol saatında zamanına nəzarət etməyə çalışır. Saatını saz saxlamaq istəyən hər kəs yolunu heç olmasa bir dəfə saatsaz dükkanına salır. Şirvandan olan saatsaz Adil Əliyev saatını saz saxlamaq istəyənlərin üst tutduğu ustalardandır. O, 12 yaşından bu sənətə başlayıb. 65-ci ildən başlamışam. Həvəsim olduğuna görə demək olar ki, 3 aydan sonra sərbəst başladım işləməyə. Onda hələ demək 12 yaşım vardı. 5-də 6-da oxuyurdum da belə. May tətilində gəldim ki, papa, bəs öyrənmək istəyirəm. Mən atam elə papa deyirdim. Öyrənmək istəyirsən öyrənəy də. Öyrədəy də. Və 1-2-3 ayın içərisində artıq mən mövzunu bildim ki, nədir nədir. Yəni qavradım ki, işin gedişatı nətərdir. Ondan sonra yavaş-yavaş, amma 70-ci ildə özü məktəbi qutarandan sonra artıq, məktəbi qutarandan sonra məni şagird kimi də qəbul edirlər. 70-ci ildə ilk əmək kitabçam orada yazılır, saatsaz şagirdi kimi. 6 aydan sonra demək, qəbul edirlər usta kimi. Adil usta mexaniki saatlarla yanaşı, elektron saatlara da yenidən həyat verərək sahiblərinə qaytarır. O bildirir ki, hər növ saatı düzətmək asandır, yetər ki, işi biləsən. Biz əsas başlamışıq mexanikada. İndi gəlib elektron saatlar, daşla çıxan saatlardır, sonra bir dəfəli saatlardır ki, yəni sökülmür, yığılmır, xarab olanda çıxardıb hazır mexanizmi qoyuruq içərisinə, yola salırıq, gedir. Amma biz işə baxdayanda mexanika ilə başlamışdıq. Mexanikada da belədir ki, indi hal-hazırda əlimdə sökdüyüm saat Yaponiyanın istehsal edilir, Orient saatdır. Bu saatın məsələn hansı bir hissəsi xarab olarsa onu çıxartsın, detallı dəyişdirin, o saat yəni də bundan sonra 20 il, 30 il səliqəli işlədən sonra işləyəcək. Hal-hazırda gördüyü bu Vostok, Rusiyanın bıraxdığı Vostok saatdır. Bu hansı bir detallısa dəyişdirin, yenə də öz davamı ilə işləyəcək. 73 yaşlı ustanın düzəltdiyi ən bahalı saat brilliant qaşlı 16 min manatlıq saat olub. O deyir ki, kimi yeni aldığı saatın arxasına yazı yazdırmaq üçün gəlir, kimi isə atadan qalan yadigara yeni həyat vermək üçün. 1903-cü ilin bir saatın gətirmişlər cib saatı. 1903-cü ilin istehsalı idi. Dedi, bunu mənə atamın babası verib. Amma var ki, elə saat var, 60 il bundan qabaq atasından qalıb, anasından. Məsələn, xrustal saatlarımız var, deyir ki, anamın cəhizi idi, nənəmin cəhizi idi. Biz çalışırıq, həmin saatları yaşadıq. Ya, yaşadırıq, gəlir detal tapıb yaşadırıq. Bəli, işləyir, bəli. Ali davam edirdi. Yəni, ana götürüb qızına verib, qız götürüb öz qızına verib, yavaş-yavaş davam eləyə gedir. Adil Əliyevin övladları da boş vaxtlarında həvəslə saatsazlıqa məşğul olurlar. Saatsaz atasından öyrəndiyi bu sənəti öz nəvəsinə də öyrədib. Yaxşı sənətdir, həvəsim var. Prosa, mən kollecə oxuyuram, kompüter proqram təminatı. Əgər o alınmasa, yenə saat düzəlməyə davam edir. Adil Əliyev bölgədə çox az rast gəlinən saatsazlardan biridir ki, bu sənəti davam etdirir. Usta inanır ki, zaman durduqca, insanın saata ehtiyacı olduqca saatsazlıq da bir sənət kimi yaşayacaq. Əlibəy Zeynallı, Elçin Əsənov, Ləman Salihova, APA TV.